Müdafiə Nazirinin açıqlaması ehtimalın üzərində qurulur dediyinizə fikrim budur ki, bu Müdafiə Nazirinin nə bütün işləri ehtimalın üzərindədir. Müdafiə Nazirinin vəzifəsi rütbəsini yox Azərbaycanı müdafiə etməkdir. Bunu Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Miraloğlu deyib. Onun fikrincə, belə situasiyalarda müdafiə naziri əmrə tabi olmamaq bahasına olsa da qətiyyətli addımlar atmalıdır. Belə olan halda müdafiə naziri vəzifədən getsə də qəhrəman olar deyə partiya sədri əlavə edib. Dəqiq faktların üzərində olsaydı, doğrudan da öz vəzifə borcunu, vəzifə təlimatını yerinə yetirsəydi, ordunun bu antiterror əməliyyatından saxlamasaydı, bütün bunların hamısı indi bunlar da baş verməzdi. Və bu ehtimal olunur, belə, mənim torpağımda niyə axı sülh məramı olmalıdır? Niyə mən terrorçuları sona qədər qırıb qurtarmamalıyam? Niyə bütün bu məsələlərlə bağlı Azərbaycan hakimiyyəti belə iki tərəfli, nə bilim, ikili standartla yanaşmalıdır məsələlərə? Deməli, o hissədə, bu torpağımızın bu hissəsində Rusun tövsiyası ilə, tapşırığı ilə ərazi minalanıb. Bu bir hissəsində bu xəttə özü rəhbərliyə eləyir, deyir ki, onların nəzarətindədir. Bu nəzarətində olduğu yerdə də terrorçular var və terrorçuların da deməli, təmizlənməsi başa çatmayıb. Müdafiə Nazirliyi bu işlə məşğul olmalıdır. Öz işini görməlidir, öz vəzifəsini görməlidir. Qoy onu çıxarsınlar. Qoy səlahiyyət həddini aşdığına görə torpağı işğaldan azad eləmək istiqamətində, antiterror əməliyyatı keçirmək istiqamətində, indi Ali Başkomandan deyər ki, səlahiyyət həddini aşıb deyə onu cəzalandırsın, amma millət ona qəhrəman deyər. Girsin işini görsün də, torpağı azad etsin. Müdafiə Nazirinin vəzifəsi budur. Müdafiə Nazirinin vəzifəsi özünün dərisini qorumaq, dərisini müdafiə eləmək deyil. Nə bilim, rütbəsini müdafiə eləmək deyil, vəzifəsini müdafiə eləmək deyil, Azərbaycanı müdafiə eləmək deyil, Azərbaycanı müdafiəsiz qoymaq deyil. Azərbaycan əsgərinin bu işğalçı, amma onların dilində isə sülhməramlı qüvvələr tərəfindən, onların nəzarətində olduğu yerdə terrorçular tərəfindən tutulması, cinayət işi qaldırılması ayıbdır Azərbaycan üçün. Utancdır və bu bütövlükdə o dövləti cinayət, onun sonra hərbi cinayət deyil təkcə. Həm də bu adamların vəzifəsinin öhdəsindən gələ bilməməsi deməkdir. Bu adamların ümumiyyətlə öz yerində olmaması deməkdir. Müdafiə Naziri yalnız və yalnız öz dərdisini deməli, qorumaqla məşğuldur, öz kürsüsünü qorumaqla məşğuldur. Bəs Azərbaycan əsgərini kim qoruyacaq? Niyə Azərbaycan əsgərinə mane olmalıdır Nazirlik, Müdafiə Naziri qoymamalıdır? Xankəndindən niyə Azərbaycan əsgərini geri çağırmalıdır? Niyə?